Salam əzizləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 6 aprel 2025-ci il. Gördüyünüz bu iki baş yanı balalı mallar satılır. Video axıra qədər baxın. Hər ikisi haqqında məlumat verəcəm. Gördüyünüz bu birinci mal, mal sahibi dediyinə görə ikinci qarına doğub. Altındakı bala erkək baladır. Yəni erkək bala iləndir. Mal sahibi deyir, gün ərzində səhər axşam 2 evniyə 12 litr süd verir. Kim istəsə əlaqə saxlasın, gəlsin səhər axşam 2 evniyə südün saxsın, yoxlasın, sonra alsın. Gördüyünüz bu malın qiymətinin sahibi 3200 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın. Gördüyünüz bu ikinci mal isə mal sahibi dediyinə görə ikinci qarına doğub. Altındakı bala erkək baladır. Yəni erkək bala iləndir. Ümumiyyətcə hər ikisi erkək bala iləndir. Gün ərzində səhər axşam 2 evniyə 13 litr mal sahibi deyir süd verir. Kim istəsə əlaqə saxlasın, gəlsin, baxsın, yoxlasın, sonra alsın. Bu malın da qiymətinin sahibi 3200 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Hər kəsdən xahiş edirəm real alıcılar əlaqə saxlasın və hər kəsə öncədən təşəkkürlər.